gerek Azerbaycan'ın devletinin bayrağı olsun. Her bir evde ve her bir aile gerek Azerbaycan bayrağına itaat etsin. Devlet bayrağı getirilsin. Renkli dövlət bayrağımız gürur mənbəyimizdir. Bayrağımıza dərin hörmət və ehtiram hissi ilə yanaşdığımız kimi ondan istifadə qaydalarına da ciddi əməl etməliyik. Son illərdə Azərbaycan beynəlxalq siyasi, humanitar və idman tədbirlərinin keçirildiyi məkana çevrilib. Bu tədbirlərdə həmişə dövlət bayrağından istifadə olunub. Lakin bəzən dövlət bayrağından istifadə zamanı yanlışlıqlara yol verilir. Məsələn, mərasimlər və digər təntənəli tədbirlər zamanı dövlət bayrağımız digər ölkələrin, beynəlxalq təşkilatların bayrağı ilə birgə qaldırılırsa, qarşıdan baxanda Azərbaycan Respublikasının dövlət bayrağı həmin bayraqlardan solda olmalıdır. Dövlət bayrağı bayraq dirəyinin üzərində qaldırılırsa, bu zaman bayrağın mavi zolağı dirəyin uç tərəfi istiqamətində olmalıdır. Dövlət bayrağı binanın divarına dirəksiz şaquli vəziyyətdə asıldıqda, onun mavi zolağı qarşıdan baxarkən sol tərəfdə yerləşməli, ayla ulduz isə üzü aşağı olmalıdır. Dövlət bayrağı binanın divarına dirəksiz, üfiqi vəziyyətdə asıldıqda, mavi zolaq qarşıdan baxarkən yuxarıda olmalı, ayla ulduz isə aşağı tərəfə baxmalıdır. Kiçik ölçülü dövlət bayraqları masaların, kürsülərin üstündə xüsusi oturacağı olan şaqulim ilə bərkidildikdə və yaxud əldə tutulduqda mavi zolaq yuxarıda yerləşdirilməlidir. Dövlət bayrağı tribunalarda tamaşaçıların, yürüyüşlərdə iştirakçıların və qalib idmançıların əllərində üfüqi vəziyyətdə dirəksiz tutularkən mavi zolaq yuxarıda olmalıdır. Azərbaycan Respublikasının dövlət bayrağından düzgün istifadə edilməsi hər kəsin vətəndaşlıq borcudur.